قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين نبينا وحبيبنا محمد صلى الله عليه وعلى آله وصحبه ومن سار على نهجه إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. محترم قادشتار، bugünkü mevzumuzda Allah nasip etse Peygamberimiz sallallahu aleyhi ve sellemin insanlarla olan muamelesinden, ticarette ve hemçinin de ümumen Peygamberimiz sallallahu aleyhi ve sellem insanlarla nece muamele ederdi, onlarla nece reftar ederdi, o hakta kısa bir hatırlatma etmeyi istiyorum öz nefsime, sonra da sizlere. Allah Subhanahu ve Teala Ali İmran suresinde buyurur ki: "Febima rahmetin min Allah linte lehum ve lev kunte fazzan galizal kalbi lem fazzu min havlik." Rabbimiz Kur'an-ı Kerim'de buyurur ki: "Febima rahmetin min Allah linte lehum ve lev kunte fazzan galizal kalbi lem fazzu min havlik." Eğer sen galiz kalpli olsan, لَنْفَضُّ مِنْ حَوْلِكَ senin etrafından herkes kaçardı. فَعْفُ عَنْهُمْ وَاسْتَغْفِرْ لَهُمْ وَشَاوِرْهُمْ فِي الْأَمْرِ Allah subhanahu ve teala Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki: فَعْفُ عَنْهُمْ وَاسْتَغْفِرْ لَهُمْ onları affet, وَاسْتَغْفِرْ لَهُمْ onları bağışla, وَشَاوِرْهُمْ فِي الْأَمْرِ ve İşlerinde onlarla məsləhətdəş, müamələndə və işlərində onlarla məsləhət et. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bildiyimiz kimi möhtərəm qardaşlar ticaret edərdi və həmçinin qeyri-müsəlmanlarla belə ticaret edərdi. Yahudilərlə, nəsranilərlə ticareti olub. Bildiyimiz kimi Peygamberimiz sallallahu aleyhi ve sellem Medine'de yaşadığı dövrde komşularında Yahudiler var idi. Ancak sonra Peygamberimiz sallallahu aleyhi ve sellem ölümünden önce Hristiyanları ve Yahudileri Medine'ye girmesini qadağan edir. Bildiğimiz gibi bugüne kadar oraya hiçbir gayrimüslimanın girmesi kıyamete kadar qadağan olunub. Mədinə və Məkkə şəhərinə. Yəni, yer üzündə olan iki şəhərdir ki, bu şəhərlərə müsəlmanlardan qeyri heç kim girə bilməz. Bu da Allahın lütfü və mərhəməti və hikmətidir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin dövründə isə onlar yaşayırdılar Mədinədə. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm onların dinləri fərqli olsa belə yenə də onlarla gözəl müamələ edərdi. Onlarla gözəl davranardı. Necə ki Allah Subhanahu wa Taala Qur'an-ı Kerimdə Peyğəmbərimizə və bütün insanlara, bəşəriyyətə, hər birimizə xitab edir ki, yəni insanlarla müamələ edərkən ticarətdə olsun və bütün həyatın hər bir məsələsində olsun, gözəl şəkildə müamilə etməyi bizlərə xitab edir. Ola bilər, insan səhv edə bilər, insan xəta edə bilər həyatında. Hər birimiz bəşərik. Hər bir insan həyatında müəyyən xətalar edir. Və necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki,
Kullu bani Adem hatta ve hayrul hattaine tevvabun. Sizin her biriniz, kullu bani Adem hatta, her bir Adem evladı hata edir. Sadece en esas olan nedir muhterem kardeşler? Ve hayrul hattaine tevvabun. Ve hata edenlerin en üstünleri, en hayırlıları tövbe edenlerdir. Hemen sehvini başa düşerek tövbe edenlerdir. Ola bilər insanlara karşı, her şeyden önce Rəblərinə karşı. Bəzən insan ola bilər özündə olmur, əsəbləşir və çətin duruma düşür və o zaman Allah Subhanahu ve Taala'dan Allah Subhanahu ve Taala'ya tövbə edir və sonra da insanlarla olan müamələsini gözəlləşdirir və daimi şəkildə insanlarla kin saxlayaraq onlarla həyatı boyu yəni küslü qalmaq, kin saxlamaq möminə yaraşmır. Onun üçün Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin həyatı bizlər üçün ən böyük nümunədir. Əgər mümin, müsəlman Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin həyatından ibrət çıxarmırsa, nəticə çıxarmırsa, təbii ki, onun dinində, əxlaqında naqisliyi var. Onun üçün hər bir müamələmizdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin müamələsinə baxmalıyıq. Ayşə anamız rəvayət edir ki, hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem mətən nəbiyyü sallallahu aleyhi ve sellem və dır'uhu əndəl yahudi. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem dünyadan köçdüyü zaman onun dirəyi, hansı ki o giyindiyi paltar ki var, zirəhli, o bir yahudidə rahın olarak kalmıştı. Rahın nədir? Yəni zamin olarak, hansı ki ticaret edirdi Peygamberimiz sallallahu aleyhi ve sellem. Ticarette böyle bir qayda var ki, deyək ki, bir insana mal verirsen, o insana istəyirsən ki öz etibarını saxlayasan, öz yəni ona bir nəyisə rahın olarak qoyursan, zamin olarak qoyursan ki borcu qaytardığıda və yaxud da ki o ticarəti tamamladığın zaman o insan, onun sahibi onu geri götürür. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem də ticarət edirdi və hətta buyurulur ki Ayşə anamızdan gələn hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem dünyadan köçdüyü zaman onun dirayı, giyindiyi o zirehli köynək Yahudidə zamin olarak kalmıştı. Bu muamelədir Peygamberimiz sallallahu aleyhi ve sellemin qeyri-müsəlmanlarla belə ticaret etmesi ve onlarla güzel davranmasının bir nümunəsidir. Bildiğimiz kimi dinimizdə də yani fiqdə də rahın var. Hansı ki bir malı aldıqda, borc aldıqda nəyisə zamin qoymaq bu icazəli bir haldır. Necə ki ayət kərimədə Rəbbimiz Qurani Kərimdə Bəqərə surəsində buyurur ki: "Və in kuntum alə səfərin və lam tecidu katiban fərihanun məqbuda." Ondan önceki ayədə buyurulur ki: "Ya eyyuhəllezina amanu, ey iman gətirənlər, İza tadayantum bidaynin ila ajalin musamman faktubu." Onu əvvəlki dərslərdə xatırladıq ki, ey iman gətirənlər, "İza tadayantum bidaynin ila ajalin musamman faktubu." Əgər borc alıb versəniz, faktubu, yazın. Və sonra ikinci mərhələdə artıq zamin qoymaq məsələsi gəlir. "Və in kuntum ala safarin və lam tecidu katiban farihanun maqbuda." Əgər səfərdə olsanız, "Və ləm təcidu kətibən," yazacaq bir adam olmazsa,
Ferihanun makbuda. Bir zamin neyse koyup borç vermeye var. Yani adaletli bir insan, yazmağa itibarlı bir insan sefer məqamında tapılmazsa neyse zamin koyarak o borcu götürmeye olar. Ve tabii ki borc qayıtdıqda tam şekilde o da insana qayıdır. Ve o şərtlerden de zaminin şərtlerinden de birisi odur ki o verdiğin o şey istifadə olunmalı bir şey olmalıdır. Ki insan onu eğer borc qayıtmadığı zaman insan onu istifadə edə bilsin, ondan bəhrələnə bilsin. Peygamberimiz sallallahu aleyhi ve sellem de bu muamelələri edərdi ve bəzi hikmətləri gətirirlər ki, hətta Peygamberimiz sallallahu aleyhi ve sellem bunları edib ki, ümməti üçün nümunə olsun. Ümməti üçün nümunə olsun ki, bu şeylər icazəlidir və bunların əhkamları bu şəkildədir. Çünki ticarətdə müəyyən fəsilləri elhamdülillah keçdik və görürük ki, çox məsələlər var ki, bir çoxumuz ondan qafilik. Bilmirik ki, hansı məqamda hansı müamələni etməliyik. Onun üçün möhtərəm qardaşlar, hər şeydən öncə Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin müamələsinə baxmalıyıq. Necə müamələ edib? Və hansı məqamda, hansı üslubdan istifadə edib ki, o da İslam üçün, müsəlmanlar üçün faydalı olub. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem qonşuları qeyri-müsəlmanlarla belə gözəl şəkildə müamilə edərdi ki, çünki İslam dininin izzətini, İslam dininin əxlaqını onlara tanıdardı və bir hədəfi var idi Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin. O hədəfi nə idi? İslam dinini tanıtsın, İslam dinini insanlara sevdirsin. Hətta Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bildiyimiz məşhur hədisdə qonşusu Yahudi, Yahudinin övladı xəstələnir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem onun ölüm anında, ölüm ayağında qeyri-müsəlman olmasına baxmayaraq, uşaq olmasına baxmayaraq bütün işlərin içində gedir o insanı, o uşağı ziyarət edir. Son məqamında gedir onu ziyarət edir. Və hətta onun başının üzərində duraraq deyir ki, La ilahə illallah kəlməsini ona təlqin edir ki, İslam'a girsin. Və o uşaq atasına baxır, Peyğəmbərimiz sallallahu aleyhi ve selləmə baxır və sonunda atası buyurur ki, Atı Əbəl Qasim. Əbəl Qasimə tabi ol deyə atası əmr edir uşağa. Və son anında La ilahə illallah deyərək dünyadan köçür. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem o qədər sevinir ki, o qədər sevinir ki, deyir ki, Elhamdülillahi ləzi əncahu minənnar. Allah həmd olsun ki, bir insanın səbəb oldum ki, bir insan oddan çıxmasına səbəb oldum. O qədər sevinir. Və baxın, Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin müamələsi buydu insanlarla. Öz nəfsi üçün çalışmırdı. Çalışırdı ki, İslam dini üçün insanlara gözəl əxlaqı, İslamın gözəlliklərini onlara göstərirdi ki, insanlar İslamı sevsinlər, İslamı tanısınlar. Bildiyimiz kimi Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bədəvi ərəblərlə, çöl ərəbləri ilə yaşayıb, onlarla
ünsiyet edip onlarla gözler davranıp ve bu da bizim için bir ibrettir ki bazen öyle məqamlar olur ki müxtəlif insanlarla karşılaşırıq. Ve o zaman insan her şeyden önce, nefsinden önce düşünmelidir ki ben İslam'ı temsil edirəm. İslam dinini temsil edirəm. Ve İslam'ı temsil ettiği için nefsini kenara koymalıdır. Ve çalışmalıdır ki o güzellikleri onlara çatdırsın. Ve bir iki neçə misal çekeyi Peygamberimiz sallallahu aleyhi ve sellemin hayatından ibretti. Hansı ki bizim biz insanlar için, müsəlmanlar için, ümmet için en faydalı hayatı yaşayıp Peygamberimiz sallallahu aleyhi ve sellem bizler için ibret olup necə ki hədisdə gəlir ki bir gün çöl ərəblərindən birisi qaça-qaça gəlir və qışqırır ey Muhammed səndə olan maldan mənə də ver. Və təbii ki kobud şəkildə yaxınlaşır. Və hətta rəvayətdə gəlir ki əlini atır Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin köynəyini arxadan cırır. Peygamberimiz sallallahu aleyhi ve sellem dönür ve ona tebessüm edir. Ve bu Peygamberimiz sallallahu aleyhi ve sellemin güzel nümunesidir. Tabii ki biz insanlar zayıfik bu məqamlarda. Ancak yine de insan bu məqamları hatırlamalıyıq ki bizim için ibret olsun. Hatta səhv etsək belə bunları çalışmalıyıq ki düzeldək ki İslam dininə xələl gəlməsin. Və başqa bir hadisədə çöl ərəblərindən birisinin məscidə gələrək öz ehtiyacını ödədiyi məqamda sahabələr normal olaraq o insana üzərinə gedirlər. O insanı inkar edirlər onun əməlinə. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bu məqamda belə onlara buyurur ki alə məhlikum yəni sakitləşin qoyun ehtiyacını tam ödəsin və Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin burada hədəfi nə idi? İslam dinini o insana İslamı sevdirsin. Təbii ki etdiyi əməl çirkin bir əməl idi. Ancaq bir niyyəti var idi ki, Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin o insana İslamı sevdirsin. Və sonunda o insan nə buyur, nə deyir? Deyir, Allahümme rahmni və Muhammedən və la yarham minna ahadən. Allahım mənə və Muhammedə rəhm et və burada olan heç kimə rəhm etmə. Və sevir Peyğəmbərimiz sallallahu aleyhi ve sellemi. Sevir və İslamı sevir. Bir gözəl əməllə Peygamberimiz sallallahu aleyhi ve sellem ona karşılık verir. Bildiğimiz gibi Peygamberimiz sallallahu aleyhi ve sellem hiç kimden zayıf değildi. Allah subhanahu ve teala ona her bir şeyi vermişti, güc de vermişti. Her bir şeyi vermiş sadece İslam dininin şerefini, izzetini korumak için her zaman riayet ederdi. Ki korusun İslam dininə xələl gəlməsin. Ona görə möhtərəm qardaşlar, ticaret etdiyimizdə, müamələ etdiyimizdə necə ki buyurur, "Ed-dinu muamələ." Din müamələdir. Dinin hər bir məqamı müamələdir. Və bizim yaşadığımız bu gözəl toplum cahillərlə qarşılaşırıq, müxtəlif insanlarla qarşılaşırıq. Və buna baxmayaraq insan gərək yenə də İslam'ın ədəb ərkanını qorusun ki, ola bilsin ki, bir xeyrə qapı oldun. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Mən sənnə sünnətən həsənətən fələhu əcruhə və əcru mən əmilə bihə ilə yomil qiyamə. Kim bir sünnənin bir xeyrin qapısına açarsa, bir xeyrə səbəb olarsa,
فَلَهُ أَجْرُهَا Ondan ona ecir gelir. وَأَجْرُ مَنْ عَمِلَ بِهَا Ve onu eden insanların da ecrinden ona çatar. وَأَجْرُ مَنْ عَمِلَ بِهَا اِلَى يَوْمِ الْقِيَامَةِ Hatta kıyamet gününe kadar o hayrı eden insanlardan o insana da durmadan hayır gelip çatar. Sevap gelip çatar. Ve sonra buyurur ki وَمَنْ سَنَّ سُنَّةً سَيِّئَةً فَلَهُ وِزْرُهَا وَوِزْرُ مَنْ عَمِلَ بِهَا اِلَى يَوْمِ الْقِيَامَةِ Ve kim bir şerrin kapısını açarsa, bir pisliğin kapısını açarsa ve ona sebep olarsa ona günah kazanar ve onu eden insanların günahını kazanar ila yevmil kıyame, kıyamete kadar. Ona göre her zaman çalışmalıyız ki muhterem kardeşler, her bir muamelemizde hayra kapı açaq. Bir xeyri kapı açaq. Ve ola bilsin ki kıyamet günü heç bir şeyin fayda vermediği o gündə o bir əməlimiz bizlere fayda versin. Çünkü dinimiz elhamdülillah çok izzetlidir. Rabbimiz çok əzəmətlidir. Çok büyüktür. Ve hemçinin de çok rahimlidir, merhametlidir. Bakırsan bir insanın ihlasla, yani içinden, nefsinden yanarak iti su vermesine, ite su vermesine karşılık olarak ona cenneti verir. Hatta o insan buyurdu ki tövbe etmişti ancak tam şekilde İslam'ı yaşamasa belə Allah Subhanahu ve Teala onun o rahmetine, o şefkatine, o heyvana ettiği o əməline görə onun karşılığında ona cennet verir. Ve insan bilmir ki hansı əməli onu cennete salacak. Ve buyurulur ki La tahqiranna saghiratan Heç bir küçük bir şeyi təhkir etmə. Çünkü büyük dağlar balaca daşlardan əmələ gəlir. Onun için her bir az belə olsa xeyrə səbəb ola bilsən, o qiyamət günü onu qarşılığında görə bilərsən. Necə ki Rəbbimiz buyurur, فَمَنْ يَعْمَلْ مِثْقَالَ ذَرَّةٍ خَيْرًا يَرَى وَمَنْ يَعْمَلْ مِثْقَالَ ذَرَّةٍ شَرًّا يَرَى Kim zərrə qədər bir xeyir iş görərsə onun əvəzini görər. O men ya'mal mithqala zarratin şerran yara. Kim zərrə qədər bir şer iş görərsə onun qarşılığını qiyamət günü görər. Onun üçün hər zaman bir xeyirə qapı olmağa çalışmalıyıq ki ola bilsin ki o bizim qiyamət günü cənnətə girməyimizə səbəb olsun. Allah subhanahu ve taala'ni bize rahmetmesine sebep olsun. Allah Subhanahu ve Teala hiç neyi unutmur. Ne buyurulur ayet-i kerimede? Vettaku yevmen turcaun fihi ila Allah. Kaydacağınız gün için Allah'tan korkun. Sonra ne buyurur? Thumma tuvaffa kullu nefsin bima kasabat. Sonra herkese öz ettiği getirileceği. Bima kesebet, yani kazancı elde ettiği her bir şey karşısına getirilecek. Ve hum la yuzlamun. Ve hiç kime zulüm olmayacak. Ve gelir ki hatta sahabelerden gelir ki bu ayeni okuyup geçebilmezdiler. Bu ayeni tekrar tekrar okuyardılar ve tedebbür ederdiler. Düşünerdiler ki bu ayet, bu ayet-i kerime çok büyük manaları var. Bizlere kısa bir mesaj çaktırır ki وَاتَّقُوا يَوْمَنْ تُرْجَعُونَ ف۪يهِ اِلَى اللّٰهِ Kaydacağınız gün için Allah'tan korkun. Her birimiz kaydacağız Rabbimize. Ancak o gün için buyurulur ki Allah'tan korkun. Ve herkes öz ettiği əməli karşısına getirilecek. وَهُمْ لَا يُظْلَمُونَ
ve hiç kime zulüm olunmayacak. Ve o gün dehşetli bir gün olacak, kıyamet günü. Dehşetli bir gün olacak. O günde insanlar dehşet içinde olacak ve o günün hayrını kazanmak için bugün emellerimizi daha güzel şekilde etmeliyiz. Hatta hata etsek bile, nece hadiste buyuruldu, her zaman tövbe etmeliyiz, bağışlanma istemeliyiz. Eğer kimin hakkına girmişikse muamelemizde, ticaretimizde, ehkamlarımızda onlarla halallaşmalıyız ki hansı ki o günkü hesap olacak, əməl olmayacak, o günə qalmasın. O gün hər kəsə öz etdiyi gətiriləcək. Və insan olacaq ki, necə ki hədisdə buyurulur, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm sahabələrə deyir ki, ətədrunə mənül müflis? Siz bilirsinizmi ki, müflis kimdir? Və sahabələr sayırlar ki, ey Allahın Resulü, malı olmayan, birisi deyir pulu olmayan, birisi deyir övladı olmayan, evi olmayan. Və sonunda Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, yox, müflis o kəsdir ki, fakat qiyamət günü dağlar qədər savablarla gələcək. Dağlar qədər savabları bu dünyada yığıb və gətiriləcək. Deyir, vaqad şətəmə hədə, və qadəfə hədə, və əxədə məlu hədə. Və deyir, o gün gətiriləcək, görəcəksən ki, birinin qeybəti nedir? O birisinin malını yiyib, o birisinin haqqına girib, o birisini söyüb, başqa birisini təhkir edib və hər kəs gələcək, öz haqqını götürəcək. Hər kəs gələcək, öz haqqını götürəcək. Və sonunda dağlar qədər savablar əriyib yox olacaq. Və sonunda deyiləcək ki, öz günahlarınızı ona yükləyin. Savab artıq qalmayacaq. Və o insanların günahları yüklənəcək və beləliklə üzü üstə cəhənnəmə sürüklənəcək. Halbuki, möhtərəm qardaşlar, dağlar qədər savablarla gəlmişdi insan. Ona görə, ələ xüsusdə qeybət məsələlərinə, insanların haqqında ən çox rahat şəkildə insanlar müamələdə, həyatda ən çox yaşadığımız məsələ odur ki, kiminsə qeybətini arxasınca qeybət etmək və beləliklə artıq onun haqqına girirsən və yüklənirsən. Və düşün ki, dayandığın bir məclisdə, oturduğun bir qısa bir məclisdə nə qədər insanın yüklənmiş olursan. Hətta sələflərdən, sahabələrdən, salih insanlara deyildikdə ki, və sılan kəs sənin haqqında belə deyib, deyib ki, özü bilər, əməl dəftəri nə istəsə yazdıra bilər. Xeyir də yazdıra bilər, şər də. Yəni, ona mənə heç bir pislik etmir. Hətta bəzi də orub hədiyə göndəriblər. Ki, yəni, qiyamət günü o savabları alacam ondan. Ona görə hər zaman diqqətli olmalıyıq. Bəzən hər birimizdə olur, xəta edirik. Ad çəkərək insanlar haqqında danışırıq. Və bilməliyik ki, itirən tərəf bizik. Biz itiririk. Danışma. Necə ki, ayət kərimədə bu, وَلَا يَغْتَبْ بَعْضُكُمْ بَعْضًا Bir-birinizin qeybətini etməyin. Sonra nə buyurur? اَيُحِبُّ أَحَدُكُمْ أَنْ يَأْكُلَ لَحْمَ أَخِيهِ مَيْتًا فَكَرِهْتُمُهُ Və sizdən biriniz sevər mi, istəyər mi ki, ölmüş qardaşının ətini yesin? فَكَرِهْتُمُهُ Hansı ki, siz ona ikrah edirsiniz? Əlbəttə, heç kim onu istəməz. Heç bir Adəm övladı onu istəməz. Ancaq biz istəməsək belə, o kiçik gördüyümüz o əməl, o kəlimələr bizə bizləri onu yaşadır.
Ve kıyamet günü de bizi müflüs olmamıza getirip çıkardı. Allah korusun. Allah subhanehu ve teala bizleri işte faydalanlardan etsin. Allah subhanehu ve teala günahlarımızı bağışlasın. Allah subhanehu ve teala her birimizi doğru dini üzerinde sabit etsin. Ve sallallahu aleyhi ve sellem ala nebiyyina ve habibina Muhammed.